Heydər Əliyev mərkəzində keçirilən Dünya Xəbər Agentliklərinin 5-ci kongresinin sonuncu, 5-ci sessiyası jurnalistlərin missiyasının qorunması, azadlıq, çıxış imkanı, təhlükəsizlik və münaqişə zonaları mövzusuna həsr olunub. Sessiyanın moderatoru Amerika Birləşmiş Ştatlarının Associated Press Agentliyinin beynəlxalq xəbərlər üzrə vitse-prezidenti John Danishevski müzakirəyə çıxarılan mövzunun media üçün aktual məsələ olduğunu dedi. Bildirdi ki, keyfiyyətli jurnalistika rəqəmsal medianın inkişafı üçün çox vacibdir. Tripod Advisors media şirkətinin təsisçisi və icraçı direktoru David Schlesinger jurnalistlərin doğru xəbərlərlə cəmiyyəti məlumatlandırmaq kimi mühüm funksiya yerinə yetirdiklərini vurğuladı. O, bu baxımdan jurnalistlərin bəzi ölkələrdə, xüsusən demokratiyanın zəif inkişaf etdiyi dövlətlərdə ciddi təzyiqlərə, zorakılıqlara məruz qaldıqlarını, öldürüldüklərini bildirib. Mərkəzi Avropa Universitetinin Avropa Qonşuluq Araşdırmaları Mərkəzinin İnsan Hüquqları Departamentinin rəhbəri Miklas Harasti informasiya azadlığı ilə bağlı fikirlərini bölüşdü. Vurğuladı ki, BMT-nin 70 il əvvəl qəbul etdiyi insan haqları bəyannaməsində informasiya azadlığına geniş yer ayrılıb. İnternetin inkişafı ilə mətbuatın yeni mərhələyə qədəm qoyduğunu deyən Harasti vurğuladı ki, müasir dövrdə bəzi ölkələr bir sıra məlumatları məxfilik adı altında jurnalistlərdən gizli saxlayır. Bolqarıstanın BTA agentliyinin baş direktoru Maksim Minçev bildirdi ki, internetin yaranması və inkişafı maarifləndirmə prosesinə geniş təkan verdi. İnsanlar əvvəlcə düşünürdülər ki, internetin inkişafı biliklərin, məlumatların artmasına səbəb olacaq. Lakin bu tam da gözlənilən səviyyədə baş vermədi. İnternet müsbət xüsusiyyətlərlə yanaşı yeni çağırış və problemləri də ortaya çıxardı. Azərbaycan Almaniya üzrə xüsusi müxbiri Vüqar Seyidov münaqişə zonalarında jurnalistlərin missiyalarından danışaraq bunun media nümayəndələrinin həyatı üçün təhlükəli olduğunu vurğuladı. Azərbaycan xüsusi müxbiri çıxışında münaqişə zonalarında jurnalistlərin əməl etməli olduqları vacib təlimat və qaydaları diqqətə çatdırdı. Sessiyaya yekun vuran moderator John Danishevski çıxışlarda səmərəli fikirlərin səsləndiyini vurğuladı. Bildirdi ki, informasiyanın əldə edilməsi ilə bağlı çətinliklər media mənsublarını qorxuya salmamalıdır. Biz çətin, lakin şərəfli və faydalı bir işlə məşğuluq. Sonra mövzu ətrafında müzakirələr aparıldı, suallar cavablandırıldı. Xəyalə Məmmədova, Vüsal Bidaydı oğlu Şakir Qurbanov, Nail Babayev, Azərtac.